Sifət birbaşa xəbərli şəkildisi qəbul etdikdə bəzən isimləşməyə bilir. Bunu necə ayırt edirik? Burada əsas diqqət yetirməli məsələ nədir? Birbaşa xəbərli şəkildisi qəbul etdikdə. Bax, burada cümlələri yazmışam. Mənim dostum gəncdir, bizi çağıran o gəncdir. Mənim dostum gəncdir. Görürsünüz, gənc sözün kökü birbaşa xəbərli yazır. Mənim dostum gəncdir. Necədir? Bizi çağıran o gəncdir. Kimdir? Deməli, mənim dostum gəncdir deyəndə o gəncin keyfiyyətini göstərir ki, gəncdir, qocadır. Keyfiyyətini göstərdiyinə görə bu sifətə aid bir əlamətdir də. Deməli, burada isimləşməyib. Amma deyirik ki, bizi çağıran o gəncdir. Kimdir? Bu isimdir. Çevrilib o isim. Deməli, burada isimləşib. Buna diqqət yetirmək lazımdır ki, mənim dostum gəncdir dedikdə bunun keyfiyyətini bildirir deyə bu hələ də sifət kimi qalır, yəni isimləşmir. Amma deyəndə ki, bizi çağıran o gəncdir. Kimdir? Bu isimə aid bir şey, gözəl isimə aid bir sual qəbul etdi. Deməli, bu isimləşdi. Burada indi bəzən səhv salınır və həmişə deyirik ki, görürük, testlərdə də daha çox olur. Deyirlər ki, sifət xəbərli şəkildisi qəbul edəndə, xəbər yerində işlənəndə isimləşmir. Yox, biz dedik ki, sifətə birbaşa xəbərli şəkildisi qəbul, sifətə birbaşa xəbərli şəkildisi artırdıqda bəzən isimləşməyə bilər. O da belə dedik ki, keyfiyyət bildirdi, gəncdir, necədir, burada isimləşmir. Burada unutmaq olmaz. Əsas məsələ budur ki, sifətə isimə aid iki şəkildisi artırılıbsa, yəni birdən çox şəkildisi artırılıbsa, bu mütləq və mütləq isimləşib artıq. Bax, nümunə yazmışam. Gənclərdir. Gənc sözün kökü, lər, cəm, bir xəbərlik. İki dənə şəkildisi oldu. Bunun ikisi də isimə aiddir. Deməli, bu söz mütləq və mütləq neyib? İsimləşib. Birbaşa xəbərli şəkildisi qəbul etdikdə, əgər keyfiyyət bildirirsə, əlamət bildirirsə, xəbərləşmir. Birbaşa xəbərli şəkildisi qəbul edib xəbər yerində işlənəndə bəzən bax bu cür xəbər isimləşməyə bilir. Mənim dostum gəncdir. Necədir? Keyfiyyətini bildirdi axı. Bizi çağıran o gəncdir. Birbaşa xəbərli şəkildisi qəbul edib, amma kimdir sualına cavab verir? Deməli, burada isimləşib. Bir də əsas məsələ yaddan çıxartmayaq ki, sifətə isimə aid iki dənə şəkildisi artırılıbsa, bu mütləq və mütləq isimləşib.